Goranboyda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Arxas xəbər verir ki, hadisə rayonun Xoylu kənd yolunda qeyd alınıb. Belə ki, Vaz 2101 markalı avtomobil idarə etmədən çıxaraq yol kənarındakı ağaca çırpılıb. Qəza nəticəsində avtomobildə olan Goranboy rayon Qaradağlı kənd sakini 1991-ci il təvəllüdlü Məhərrəm Musayev aldığı ağır xəsarətlərdən hadisə yerindəcə keçinib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi açılıb. Araşdırma aparılır.